Bəşəriyyətin minillər boyu keçdiyi inkişaf yolu sübut edir ki, hər bir tarixi mərhələdə cəmiyyətin tərəqqisi bilavasitə təhsilin inkişafından, onun əhəmiyyətinin düzgün qiymətləndirilməsindən asılı olub. Müəllimlər günü UNESCO-nun qərarı ilə 1966-cı ildən hər il bayram kimi qeyd olunur. Həmin il təşkilat tərəfindən müəllimlərin statusunun artırılması ilə bağlı tövsiyə xarakterli sənəd də qəbul edilib. Ölkəmizdə müəllimlər günü 1993-cü ildən qeyd edilməyə başlanıb. Beynəlxalq müəllimlər günü həyatını xalqın işıqlı gələcəyinə həsr edən müqəddəs peşə sahiblərinin bayramıdır. Bu münasibətlə Sumqayıt şəhərində tədbir keçirildi. Tədbiri giriş sözü ilə açan Sumqayıt Şəhər İcra Hakimiyyəti başçısının müavini Teymur Səmədov müəllimləri təbrik edərək xoş arzularını çatdırdı. Teymur Səmədov cəmiyyətin tərəqqisində, Azərbaycanın gələcəyində məhz bu peşə sahiblərinin şərəfli əməyinin olduğunu qeyd etdi. O, Ulu Öndər Heydər Əliyevin Azərbaycan təhsilinə olan diqqət və qayğısından danışaraq vurğuladı ki, Prezident İlham Əliyevin səyləri nəticəsində son illər ərzində Respublikamızda tikilən və əsaslı təmir olunan təhsil müəssisələri təhsil işçilərinin sosial müdafiəsinin möhkəmləndirilməsi istiqamətində atılan addımlar Azərbaycan təhsilinin inkişafında böyük rol olan 1-ci vitse prezident Mehriban xanım Əliyevanın gördüyü işlər və keçən təhsil ilində şəhərin təhsil məsələlərinin uğurları hər kəsin gözü qarşısındadır. Natiq son 2 ildə Sumqayıtda təhsil sistemində qazanılan uğurları məhz bu sahəyə göstərilən diqqət və qayğının nəticəsi kimi dəyərləndirdi. Qeyd olundu ki, Sumqayıt şəhərində mövcud təhsil ocaqları əsaslı şəkildə təmir olunaraq müəllim və şagirdlərin ixtiyarına verilib. Təbii ki, görülən işlər məktəblərin maddi texniki bazasının gücləndirilməsinə yönəlib. Teymur Səmədov çıxışında Sumqayıt şəhərində həyata keçirilən abadlıq və quruculuq işlərindən də danışdı. O cümlədən həyata keçirilən layihələr barədə məlumat verdi. Daha sonra təhsil sahəsindəki səmərli pedaqoji fəaliyyətinə görə bir qrup qabaqcıl təhsil işçisinə Sumqayıt şəhər İcra Hakimiyyəti tərəfindən fəxri fərmanlar təqdim olundu. Uşaq bağçasının tərbiyəçisi. Həmçinin Prezident İlham Əliyevin sərəncamı ilə təltif olunan təhsil işçiləri təbrik edildi. Tədbirdə çıxış edən müəllimlər təhsil işçilərinə göstərilən diqqət və qayğıya görə dövlət başçısına minnətdarlıq etdilər. Tədbir konsert proqramı ilə davam etdirildi. Əziz müəllimim, dediklərin doğru imiş tətir tətir, nə olar sən o günləri bir canlı. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.